Bildirilib ki, bugün yerli vaxtla saat 15:00-da Azərbaycan və siyanist rejim arasında münasibətlər və onun İranın milli təhlükəsizliyinə təsirinin araşdırılması adlı dəyirmi masa təşkil ediləcək. Dəyirmi masanın əsas çıxışçısı İranın Azərbaycandakı keçmiş səfiri hazırda Əli Xamneyinin əsərlərinin qorunması və Nəşri Fondunun Beynəlxalq Məsələlər Şöbəsinin müdiri Möhsün Pakayindir. Onunla yanaşı milli təhlükəsizlik üzrə ekspert professor Məhəmməd Sadiq Qulami və Azərbaycan üzrə ekspert İranda anti-Azərbaycan materialları nəşr edən Vətən Yolu jurnalının redaktoru Davud Dəştbani çıxış edəcək.